Armand Duchesne dancing. And everything is a dance. Final shot. Cirvesi Nizami Zenciladi. Tebrik edir. Çok sevinir bu güzel güne. Allah hemen sevinç dilesin. Ele ben o Elbrus'u onun on. Elbrus seni buraya davet ediyordum. Sifarişini ver ve gel. Tebrikini deyinen üray sözünü de. Nizami güzel insan da bize oradan yakın televizyon vasıtasıyla bize bakacak, görecek. Buradan salamlar olsun Nizami'ye. Buyur öz üray sözünü de ve sifarişini ver. Hediyeni de özün orada yakın təqdim eləyərsən. Buyur. Sağ ol Ardın. Mən Ramil Çivəm təbrik edirəm. Elə də qoy, qardaşı. Qoy, hər birimizin aləmizə xeyir iş olsun. Xoşbəxtin.
Kayseri'ye mamya söz verilecek. Bir balaca konaklarımızı yola verek. Bizim hemese adi toyda yok. Konaklarımız, konaklıkta aramızda olan. Solya'dan bizim konağımız gelip. Rafael buradadır, Kabil oğlu. Rafael Kabil oğlu ve orada kimler eyleşi olmasa da hamınızı buraya davet edirəm. Güzel insanlar. Ayrıca ben amili aile bir təbrik edirəm. Gözler aydın olsun derim. Bu balacıya da gelecek vakti atlarım. Güzel insan sağ ol Akil Bey, Allah razı olsun. Ayrımın sağ ol kurban olun, gözünüz aydın olsun. O bir balanın güzel barın derasını kurban olun. Allah o gün olsun ki büyük toyda size kısmat olasın. Öyle de hamımıza. Allah razı olsun, sağ olun. Öpürüm. Akşamınız xeyir. Ramil, bugün güzel gündü. Yaxşı gündü. Eşitmişəm ki, kardeşin gördüm, Nizami'yi de gördüm. Xoş gəlibdi. Anan gəlib, anamız gəlib, xoş gəlibdi. Təbrik edirəm ürəkdən. Bugün onun kütü işidir. O gün olsun ki, böyük iş olsun. O gün də bizə Allah can sağlığı versin. Qismat olarsa, gəlib burada rəqs edib, oynayarıq. Təbrik edirəm. Elə də burada oturan bütün cahillərə, cavanları təbrik edirəm. Gözünüz aydın olsun, sağ olun. Ay Ramil, təbrik edirəm qardaşım. Qoy gün o gün olsun ki, o qurban kişini böyük toy məclisində görək. Allah bizə qismat eləsin. Sağ olun, sağ olun. Allah var eləsin, buyurun. Müsiqin ömrəsi gəlsin birdən. Bir güzel heyva gülü gelir, konaklarımızı isteyinle.
gün olsun. Kurban balamızın büyük erişinde. Faik müellim, der ömrü der. Der ömrü layakatla yaşamak için her yerde haddini bilesen gerek. İnsan yaranmayıp gem keder için şöhretini elinle bölesen gerek. Sen ele oğul ol, el sana ana. Şimdi şöyle varsa el için yana. Elinle yeriyip taban tabana elinden hayır dua alasan gerek. Sağ olun. Allah sizi var eylesin. Ben yan demek istiyorum ki bizim değerli kardeşlerimiz burada eylesin. Duman ispalaları, güzel insanlar, şahlar kardeşim başta olmakla o masada kimler eylesin varımızı buraya davet edirəm. Göz aydınlığı verək. Kirvəkləri daim olsun. Allah tarafından arzu eləyək bugün bu körpə balanın balaca toyudur. Bunun böyük toyunda Allah Teala bizə qismət eləsin atasına, anasına, qohum əqrəbəsinə. Sonra bütün bu dörd yanında olan qohum əqrəbiyə. Sağ olun, göz qız aydın olsun. Siz borçalı balasınız, şair ölkəsindənsiniz, sizdə olmalı sözlər. Buyurun, onda yaxşılığa, onda bir sifariş eləyin. Bu ailənin sağlığı olsun. Allah atana rəhmət eləsin. Büyünkün də. Səni bu ailənin üstən Allah əysi eləməsin. Bir böyük kimi, bir böyük qardaş kimi. Baboşun qardaşı, Raminin qardaşı elə də sən. Mənim gözəl qonşularım, hamınızı öpürüm. Sağ olun. Büyünkün uzun sağlığı olsun. Sağ olun. Allah mübarək eləsin. Öpürüm hamınızı. Alo. Ayrəmin sağ ol, dərdin qələyəm. Bugünkü xeyir işiniz mübarək olsun. O körpü mən öpüb bağrıma basıram. Allah tala, bugünkü gün onu biz kiçik bir xeyir işini gördük. Gələcəkdə böyük xeyir işini bizə qismət eləsin. Amma nə boyda qocalsan da, Serona çıxıb bir oyun oynamalıyam. 90 da olsa Serona oynamalıyam. Sağ ol, Allah canını sağ eləsin. Var olsun. Oruç sağ olsun. Hamıya nəzər alır, hamıya söz verir. Biz de bütün alqışlara, bütün sağlara qoşuluruq. Ayrəmin abim, göz aydınlığı verirəm. Böyük bal olsun balamıza. Fəxr eləyək. Nəinki ailənin, nəinki qardabanın, nəinki borçanın. Qoy millətimizin fəxri olsun. Ali savadlı olsun. Allah tala böyük toyuna qismət eləsin. Kirvəliyiniz də daimi olsun. Çox sağ olun. Gönlüm ağır binleri
Deyir namertten aceste olmaz adamlık, itirer imanı ağır gözleme. Dünyaya itibar, ölüme çare, bağbansız bahçıdan bağrı gözleme. Tanı adamını xeyirde şerde, yaltağa sir verme söyler her yerde. Valla bu dövlət el çirgidir, gelir yeder de dosta mehriban ol bağrı gözleme. Qar yağar en uza dağlar başına. Çalış nanəciblə olma aşına, vermə kürəyini namert daşına. Valla tez başa qağır deyirlər. Gəlin bizim elinlə o boyla dostluq eləyən, qardaşlıq eləyən. Bizim Ağazər qardaşımız buradadır. Tariyel qardaşımız orada eləşir. Və o masada kimlər var? Alxan kimlər? Axşamınız xeyir məclis səhli. Mən Ramil qardaşımızı təbrik edirəm, onun ailəsini təbrik edirəm. Gözünüz aydın olsun, birincisinin gül bala olsun, Səliman oğlu, bu xalqın balasıdır, çox mübarəkdir, təbrik edirəm. Mən də deyilən sağlıqlara qoşulam, Ramin, səni təbrik edirəm, arzun budur, övladın həmişə başını uca eləsin, sağ olun, təbrik edirəm. Allah mübarək. Yayda sənə qar gətirmək, qar da bana göndərməli. Eşq olsun. Kardeşim burada Tahir Musa oğlu güzel insan ve orada güzel kardeşler neyleşmiş. Her sizi buraya davet edirim. Buyurun. Ama ben diyen şerte hiç memel eləmir. Ben dedim toy sen keçmeyi cana bazıları davet edeyim. Buyurun sizi buraya davet edirim. Böyle böyle böyle. Büyüsün, geçer kişi olsun, yaxşı. Allah bizə imkan versin, böyük şehir xeyrində iştirak edə bilək. Ayrəmil, gələ gözünüz aydın olsun. Allah mübarək eləsin. O körpə min yaşasın. Onun sizə gözü dolusu versin. Bir daha deyirəm, gələn qonaqları da çox sevirəm. Əyləşirlər, hamısını da tanıyıram. Qoca ananın da gözü aydın olsun. Dünən də görüşdüm. Bir daha deyirəm, Allah mübarək eləsin. Qonaqlarınızı da sevirəm, özünüzü də sevirəm. Bir daha Allah mübarək eləsin. Sağ olun, var olun. Mübarək olsun. Böyük toyundasın. Balalarımıza nə arzuluruq? Ramilin parasında onu arzuluruq.
həməsə yaxşı günləri. Mən liçin öz balama nazlı olaram, sənin də balan olacaq. Ondan da nə deyə bilərim özü başqa. Sağ ol. Oruç sağ ol. Əvvələ qoy, sən söz verdiyinə çox sağ ol. Elə də ayrılmır. Qoy bütün sağlıq olsun. Bugün sənin körpən gözəl gündür. Allah təala o körpənə belə körpən ürəkli, böyrəkli atalarını yetişdirsin. Bir belə də sən körpən başı olun, can bütün körpələrin sağlığı olsun. O deyir, ailəsiz körpə sürgür bulaqdır. Qoy Allaha qurbanım, Allah elə eləsin ki, eləm bir bulaq süz olmasın, süz olmasın. Elə də o, yəni deməkdir, bir, hər bir ailə ki, Allah körpə qismət eləsin. Sağ ol, bir gün sağlıq olsun, körpənin sağlığı olsun. Ayram, gözümüz aydın olsun. Allah mübarək eləsin. Böyük toyunu bizlərə qismət eləsin Allah. Sağ olun.
Gözel insanlar təkrarən də olsa bu gözel gündə gözel qardaşlar həm qohumdur, həm çirvə tərəfdən, həm bu tərəfdən mən elə Əliyyətin Nilvarı buraya dəvət eləmək istəyərdim. Elə də Nizami Gəncəvi, Gəncə qardaşımız buraya alsın. A Gəncə buraya buyur. Gözəl insanlar söz sizdədir, buyurun. Sağ olsunlar. Allah o gözəl körpəyə gözəl gün, xoş gün, atası, anası bağrını dərsin, gözəl gününü görsün. Bir daha atasının, anasının göz aydın olsun. Gülüm, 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 mənim yanım.